Qonağımız teatr və kino aktrisası Sona xanım Mikayılovadır. İlk baxışda zəhmli görünsə də, söhbət zamanı qəhrəmanımızın mülayim, mehriban insan olduğu məlum olur. O, ömrünün 59-cu fəslindədir. Bayram xonçası hazırlayırsınız deyəsən. Xeyir ola. Yenə kimin gözündə külü fürmək istəyirsiniz? Diplom işinə bunu da qeyd eləyərsən. Lazım olar sənə. Sona Mikayılova. Azərbaycan kinosunda müxtəlif səpkili, müxtəlif xarakterli qadın obrazlarını yaradan sevimli aktrisamız. Bu xanımın ömrün fəsilləri verilişinə gəlişi, bu verilişdə, bu verilişin çəkiliş meydançasında davranışı, çəkiliş komandası ilə ünsiyyəti, münasibəti çox ürəyə yatan, çox həlim idi. Və bütün bu münasibətlərin düzgün qurulmasında da onun demək olar ki, xasiyyətində olan, xarakterində olan saflıq, səmimiyyət və insanlara səliqə ilə yanaşması idi. Sona xanımın Azərbaycan kinosunda yaratdığı obrazlar xarakter etibarilə çox müxtəlif. Qrim otağından başlayan səyahət bizə Sona xanımın yaradıcı dünyasını və hər kəsə məlum olmayan şəxsi keyfiyyətlərini də tanıtdı. Hazırlıq prosesində onun sakit tərzdə danışığı, baxışları hamının diqqətini çəkdi. Bu sakit baxışların arxasında ömrünün fəsillərini mərd-mərdanə yaşayan bir qadın var. Həm də iradəli bir qadın. Həyatın ona diktə etdiyi çətinliklərə baxmayaraq, üzündə daim təbəssüm olan bu xanımın həyat işqi bizi valeh elədi. O öz müsbət enerjisini ətrafındakılarla səxavətlə bölüşə bilirdi. Amma Sona xanımın heç unutmadığı ağrıları, itkiləri də var. Ən ağır itki mən gənc qardaşımın itkisi idi məndə. Mən çox uzun müddət onunla barışa bilmirdim. O həyatda da ailəsi ilə də bədbəxt oldu. Yəni, ümumiyyətlə, həyatda çox faciəvi. Adı da İsa idi. Həmişə deyirdi ki, mən bütün İsa Peyğəmbər kimi istəyirəm, bütün o günahları hamısını özümə götürür və mən həyatda o ağrıları çəkin ki, sizdə olmasın. Yaxşı ki, bugün onu ayaqda saxlayan, yaşadan, sevgi dolu ailəsi var. Sona xanım Mikayılova 1957-ci il fevralın 2-sində Bakıda doğulub. 1979-cu ildə Moskva Dövlət Kinematografiya İnstitutunu bitirib. Azərbaycan Film Kinostudiyasının nəzdində fəaliyyət göstərən Kinoaktyor Teatr Studiyasında çalışıb. Filmlərdə müxtəlif obrazlar canlandırıb. Bununla kifayətlənməyən aktrisa 1989-cu ildə Yux Teatrına gəlib. Hazırda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində dərs deyir. O həm sənətində, həm də ailə həyatında uğur qazanan aktrisalardandır. 2000-ci ildən Kinematografçılar Birliyinin üzvüdür. Sənətdəki əməyinə görə 2008-ci ildə Qızıl Dərviş mükafatına, 2011-ci ildə isə Əməkdar Artist Fəxri adına layiq görülüb. Gəl, oğlum. Sənin üçün qəşən köynək tikmişəm. Ya gey görək sənə necə olur, hə? İstəmirəm. Yüz belə köynək tiksən də molla məktəbinə getməyəcəm. Vəssalam. Ay Allah, mən bu uşaqla bacarmıram da. Heç bacarmıram bu uşaqla. Ailədə iki bacı, bir qardaş olan Sona xanım evin ilk övladıdır.
Qızcığaz evin ilki olduğu üçün biraz böyüdükdən sonra həm bacısının, həm də qardaşının məsuliyyətini ona tapışacaqdılar. Aktrisanın atası dənizçi, anası isə tibb işçisi olub. Sonra artıq rus dilini öyrəndim. Və orada deməli elə bir məktəbə məni qoydular ki, ikinci sinifdə orada fars dili keçirdilər. Yəni ikinci sinifdən artıq fars dili keçirdilər. Akazovica yəni bu spets məktəb imiş. Məndə ki anam bilməyib ki bu belə bir məktəbdir. Və orada məni götürüb aparandan sonra deyib ki, ay niyə mən səni oradan götürdüm? Müsahibimiz dərslərlə yanaşı erkən yaşlarından artıq bir neçə sahə ilə maraqlanırdı. Bu sırada həm idman, həm də musiqi var. Sona xanım fortepiano üzrə 7 il çalışıb. Amma o idmana daha çox həvəs göstərib. Sonrakı söhbətlər zamanı biləcəksiniz ki, idman ona gələcək sənətində də kömək eləyib. Bu barədə bir qədər sonra danışacağıq. Həmin dövrdə isə idman onun musiqi dərslərinə təsirsiz ötüşmürdü. Bizim məktəbdə 3-cü 4-cü sinifdə oxuyanda o da bizdə idman müəllimi var idi Yuri Anatoliç. Dedi ki, gəl yanıma Dinamoya, sən yüngül atletika ilə məşğul ol, çünki səndə mən görürəm o nə lazımdır o idman üçün, onları görürəm. Mən də getdim Dinamoya, 4-cü sinifdə oxuyurdum. Oradan tramvay vardı əvvəl bizdə 8 kilometrdən düz şəhərə gedirdi Dinamo bulvara tərəf. Hər gün minirdim, gedirdim oyla dərsdən sonra. Düzdür, musiqiyə biraz mani olurdu, amma çox meyilli idim idmana, nəinki musiqiyə. Amma anam məni məcbur elədi, musiqi məktəbini bitirdim. Musiqi məktəbində də belə idi ki, bizə icazə vermirdilər nə xalq mahnılarını, xalq mahnılarını çalmağa, nə də ki, ümumiyyətlə, ayrıca bir Azərbaycan sektoru vardı və vardı Rus sektoru və klasik sektor var idi. Orada ancaq Beethoven, Mozart, başqa dünya bəstəkarlarının əsərlərini çalınırdı. Nədənsə belə bir yol götürmüşdü o məktəb, yəni bir neçə cür musiqiçi bəstələmək. Xor dərsinə gedirdim, amma oxumağı heç sevmirdim, heç xoşuma gəlmirdi oxumağı. Bütün bu uşaqlıq əyləncələri və ya məşğuliyyəti sonradan onun həyatının dönüş nöqtəsi olacaq. İncəsənət həyatının ayrılmaz parçasına çevriləcəkdi. Sona xanımın anasının musiqiyə olan həvəsi qızını tamamilə bu istiqamətə yönəltməsə də, ona xeyli təsir eləmişdi. Müsahibimiz bildirdi ki, anasının məlahətli səsi olub, hətta xalq teatrında da çalışıb. Anam gözəl muğamat oxuyurdu, gözəl səsi var idi. Həm də ki, bununla bərabər anam incəsənəti çox sevirdi və ona görə də həmişə işdən çıxıb, həmişə axşamlar gedirdi, əvvəllər sovet vaxtı xalq teatrları var idi. Həmin o dərnəklərdə hansı tamaşalar qururdular, tamaşalarda yadınızda baş rolları həmişə oynuyordu. Yazmağı sevirdi, piyes yazırdı. Hətta balaca kitabçası da çıxmışdı, xalq teatrları üçün piyeslər yazırdı. Erkən yaşlarından anası ilə birlikdə xalq teatrına gedən Sona xanım bu sənətə beləcə bağlanır. Ailədə incəsənəti sevən təkcə anası və özü deyildi. Atam da kino ilə çox maraqlanırdı və bizi həmişə təzə çıxan filmləri aparırdı kinoteatrlara və incəsənətə meyil oradan başladı ki, yəni ailədən, ailədə var idi. Atam gözəl qarmon çalırdı, anam da oxuyurdu, biz oturub konsertə qulaq asırdıq. Musiqi ab havasında olan ailədə incəsənətin sehrinə düşməmək mümkün deyildi. Bir günsə televiz parır. Filmin adı yadımda deyil. O filmə gətirdi və mənə dedilər ki, sən üzməyi bacarsın, o vaxt mən üzməyi bacarım, baxmayaq ki, atam dənizçi idi. Dedi, həyif üzməyi bacarsaydın, hardasa 13-14 yaşım var, səni götürərdik filmə. İlk cəhd uğursuz alınsa da, Sona xanımın yaddaşında böyük iz qoyur.
Kinostudiyanı görən Sona xanım Mikhailova məqsədini müəyyənləşdirir. Kinostudiyaya bir ilk dəfə girdim və o elə bir ki məni hipnoz vəziyyətinə saldı və oradakı kamera gördüm. Mən hardasa bir balaca orada elə bir ki film çəkən məqamı düşdüm. Elə bir ki koridorları gedəndə gördüm necə film çəkilir. Çox maraqlı. Ümumiyyətlə atadan keçmişdi axı kinoya məhəbbət mənim. Və həmişə izləyirdim ki hər nəsə olsun ki mən kinostudiyaya gedeyim, mən kinoya çəkileyim və s. Bütün qızların demək olar ki, uşaqlıqda həvəsləri var kinoya çəkilmək. İndi yəqin o həvəsimidir, ya da ki o nəsildən gələn həvəsidir mi? Onu da deyim ki, hələ mənim babam da şəbəklərdə iştirak edirdi, neçidlərdə onlar tamaşalar göstərirdi. Yəni, oradan nəsə gəlib yəqin genlə. Həmin vaxtda kinostudiyada Ədil İskəndərovun rəhbərliyi ilə kurslar açılır. 15 yaşlı xanım özünü bir daha sınamaq üçün valideynlərinin razılığını alır. Məşhur rejissorlarla ilk görüşünü qonağımız böyük həvəslə danışdı. Hələ pasport almamışdım, 15 yaşım vardı. Gəldim qapıdan keçmək istəyəndə buraxmadılar məni. Dedi, sənin pasportun yoxdur, biz səni buraxmırıq. Bir də gördüm ki, bir gözəl, cavan, hündür oğlan gəlir, tanımırdım kimdir. Dedi ki, gəl, niyə gəlmirsən? Dedim ki, bəs belə bir kurslar var. Deyir, hə, mən Elxan Qasımovam, deyir, mən rejissoram. O da təzə Leningrad Lik, yəni Leningrad, indiki Peterburg kino institutunu qutarmışdı və gəlmişdi Bakıya və mən həmin o kurslarda da dərs deməli idi. Mənə dedi, Qarolça dedi ki, bırax onu da. Və getdik içəri, Adil İskəndərov oturmuşdu, bir neçə bizim tanımış köhnə rejissorlar oturmuşdu, Muxtar Maniyev oturmuşdu və imtihan götürürdülər. Mən də anam axı mənə çox şeirlər öyrədirdi, etudlar nədir onu deyirdi, mən də etud o vaxtı bunlar dedilər ki, bir etud göstər bizə, bilirsən etudları? Hə, bilirəm. Mən də anamın göstərdiyi etudlardan, sonra yadımdadır ki, 26-lar şiirini, sonra Azərbaycan şiirini dedim və Adil İskəndər böyür, qadam, sən diqqətə aid o çalışmalardan da yəni bilmək istəyirdi, diqqətlə necədir mənim aram. Dedi ki, sən hansı məktəbdə oxuyursan? Mən dedim, 109 mevlər məktəbdə, 8 klavir. Neçə pəncərəsi var sənə həmin o məktəbin? Yəni, doğrudan mən çalışdım. Mən dedim ki, ah, mən hesablamamışam. Dedim ki, 10 pəncərəsi. Dedim, nə balaca məktəbdir bəs bu? Mən özüm də biləmiyəm. Elə-belə özümdən fikirləşdim. O da başa düşdü bunu. Dedi, hə, yaxşı qadam, get, sən get, get. Və sonradan bildim ki, mən qəbul eləyiblər. Onun istedadı rejissorların diqqətindən yayınmır və öz nəticəsini verir. Sona məktəblə paralel kurslarda da iştirak eləməyə başlayır. Beləliklə də kino dünyasına qapı açılır. Muxtar Maniyevin kursunda oxudum. Doğrudan da Muxtar Maniyevdən mən nələrsə əldə elədim, öyrəndim. Əlbəttə ki, o kinostudiyanın mühiti tamam başqa idi. Məni harası, hansı o yola daha da mənim həvəsimi daha da artırdı. Beləcə, hər şey öz axarı ilə davam edərkən, aktrisa həyatını dəyişəcək xəbərlə qarşılaşır. Və bir gün dedilər ki, Moskvada Matveyev gələcək, Moskvada Azərbaycan kursu açılacaq kinematografiyanın üstündə və sən də məni demişlər və bir neçə bizdən kursdan uşaqları götürmüşdülər. Latif gəldim, biz imtihan verdik. Ondan qabaq bizi bir balaca hazırlaşdırdılar onun gəlişindən qabaq. Və Turabov mənimlə məşğul olurdu və bir neçə nəfərlə. Turabov deyir, sən mütləq girməlisən. Və qutarandan sonra mütləq bizim azdıramaya gəlməlisən.
Bax, beləcə mən eşitdim ki, mən qəbul olmuşam. 15 nəfər qəbul olundum və Moskvaya getdik. Beləliklə Moskva həyəcanı başladı. Gənc qız üçün tanımadığı yerdə yaşamaq nə qədər çətin olsa da, o baş çıxarmağı bacardı. Müsahibimiz tələbəlik illərinin həyatında ən gözəl anlar olduğunu etiraf elədi. Moskva həyatının ilk günü isə bugünə qədər aktrisanın üzündə təbəssüm yaradır. İlk gün xatırlayıram Moskvaya gəldiyim günü. Deməli, atamla anam gətirdilər bizi, məni və bir qız vardı bizdə, Tanya. O da gəlmişdi bizim fakültəyə, amma sonradan profnigodun oldu, çıxdı. Onu da atası, anası gətirdilər, bizi qoydular kinematografiya üstündə, abşuritiyasına. Və biz orada otağı verdilər bizə, dedilər, indi biz çıxıb gedik. Qaldıq biz ikisimiz Tanya ilə. Sonradan Həmidə gəldi, Fərqanın gəldi. Çox günləri bir şey baş verdi ki, gələn kimi dinlək istəyirik, biz çay içmək istəyirik. Deyirəm, Tanya, davay, indi açın bunları, mən konfetli, pirojnalı nədir, qoyum stolsuna. Sən də git, balaca çaynikimiz vardır, qaynaq tonu gəlginə. Tanya da deyir ki, hə, indi də, sot. Getdi, heç bir dəqiqə keçmədi. Qeymər su gətirdi mənim üçün, qoydu qalaxma, çaynıqdı. Deyim, Tanya, nə tez bu qaynadı? Deyir, burada belədir də, burada tez qaynayır. Deyim, nə yaxşı, içdi bunu balaca çaynıq. Deyim, bir də get qaynaq. Getdi, heç o yarın dəqiqə də keçmədi, gətirdi. Deyim, baxı, Tanya, nə gəlirsən qübirə tez qaynadın? Deyir, kranda qaynaq su gəlir də, açır, amma gətirir. Deyim, nə danışırsan, qaynaq alırsın. Yəni, belə bir əhvalatla başladı bizim günümüz orada. Və bir-birimizi qoruyurduq həmişə. Lazım olanda da gəlirdi, bizdə Fərhad İsrafilov gəlirdi, oxu-yoxu. Ay sonrası çay gətir mənim üçün, o şehir yadınızdadır. Oxuyurdu, çayını gətirirdi, kimsə gördü, kimsə qazanını uğrayıb, kimsə nə bilim, nəyini. Yəni, çox maraqlı, çox məzəli, tələbəli illəri, amma bir yarım ildə hətta keçmişdi yadımdadır bizim Azərbaycandan gəlmişdilər, Ziyafət Abbasov gəlmişdi, kino işçilər və s. deyidilər, hə, nədir, necədir vəziyyət, biz deyirik, istəmirik, getmək istəyirik, evə istəyirik, ağlayırdıq, o 8 yaşımız var. Bir-iki nəfər aramızda, biz evə istəyirik, biz istəmirik burada, yalvarmayalım. Sonra da Matvey, elə Matveyi sevdik ki, biz onu ata kimi sevdik. Xəyallara da, özünə arzuların boyda dünya qurur. Ehtiyatsızlıq onun həyatını tamamilə dəyişdi. Bugün İlqar üçün dünya bir rəngdən ibarətdir. Qara. Səhlənkarlığım ucubatından, yəni kimyəvi maddə dağıldı üzümə, gözlərim yandı. Gözlərində böyük problemlər əmələ gəlməyə başladı, göz görməməyə başladı və bu get-gedə daha da pisləşdi. Dünya işığına həsrət qalan İlqar yenidən görə biləcəkmi? Yaxşı ki, bu yuxu var imiş. Yuxularımda görürəm. O mənə təsəllidir. Amma həyatda da görmək istəyərdim. Əməliyyat keçirilməlidir. Çox travmatik əməliyyatdır. Bütün bunlar bu axşam Təhlükə Varda. Çəkiliş qrupundan birlikdə biz Neftçalaya gəlib çıxmışıq. Ürəksizladan ata-övlad qarşı durması. Haramınız olsun, mənzəmə. Ahıl yaşında övladlarının ona əl qaldırdıqlarını iddia edən Yunis atanın acınacaqlı durumu. Gəl ona! Gəl, oyna. Bağlamı qatın. Emin, kömək elə də,
4 övladın bu yaşda atalarından imtina etmelerinin səbəbləri. Mənim anamdan, bacımla, mənimle nə istir bu? Mənim haqqım yoxdur da, yoxdur mənim haqqım. Sabah saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Uğur ona ən çox inandığı anda gəlir. Yeni dönem başladı. Gəlin ayrılmaq. Adams psixoloji problemləri olan, dəfələrlə intihara cəhd etmiş biridir. Heç yerdə özümə yer tapa bilmirdim. Xəstəxanada müalicə alan Adams tibb təhsili almağa başlayar. Həm də işitmişəm ki, həkim olmağı çox arzulayırsınız. Sizin yeni qonşunuzam. Daha sonra xəstə, imkansız uşaqları müalicə etməyə başlayan Adamsın həyatı tamamilə dəyişər. Biz gözəlcüklüyük. Təbib Adams. Bugün saat 18-də. Oxu, hər şeyi öyrən, çalış, qazan. Doğma vətənin sərhədlərindən kənarda keçirilən ilk günlər çətin olsa da, növbəti illərdə artıq hər şey dəyişmişdi. Böyük məktəb oldu bizim üçün. Həm həyat məktəbi, həm də doğrudan da intellektual səviyyəmiz dəyişdi, həyata baxışımız dəyişdi. Çünki elə bir mərkəz idi də ora. Bütün dünya uşaqları yığışmışdı hərə bir yerdən. Çox tam biz bura qayıdanda tam başqa insanlar idi bax. Bizi tanımırdılar. Hətta mən evə gələndə anamla bacım belə baxırdı mənə. Deyir, bu nəsə, tamam, elə bir ki, özgələşmişdik evdən, tamam. Hətta bizim aksentimiz də o başlamışdı danışmağa rus dilində. Buradan da gedəndə kanikullarda deyirdik, gedək evə, gedək evə, Moskva bizim evimiz idi, elə bir ki, gedək evə qayıdaq. Amma təəssüflər olsun ki, Moskvaya böyük ümidlərlə gedən gənclər arasından yalnız bir neçə nəfər öz sənət yoluna davam eləyə bildi. Azərbaycana qayıdandan sonra gənclər nə vaxtsa ayrı düşəcəklərini belə təsəvvür eləyə bilmirdilər. Amma tale hər kəslə eyni davranmır. Onların hər biri öz ömrünün fəsillərini yaşayacaqdı. Bizə dedilər ki, siz kinostudiyada da qala bilərsiniz. O vaxtda belə bir şərtlər var idi ki, qutarandan sonra institutu bitirək 2 il işləməlisən sənin göndərilən yerlə. Dedilər, qala da bilərsin və teatrı da gedə bilərsin. Amma biz özümüz öz aramızda dedik ki, uşaqlarına, o kursda Həmidə Ömərova, Fərqanı Quliyeva, Ötkəm İskəndərov, Fərhad İsrafilov və bir çox başqaları var idi. Biz sözü bir araya qoyduq ki, heç vaxt ayrılmayacaq. Həmişə bir qrupda, çünki Matveyev də bizə demişdi ki, Dirjitis, Mesti, bir yerdə olun, güc birlikdədir. Və düzdür, sonradan kim evləndi, kim, məsələn, mən dərə getdim, iki uşağım oldu, biraz ayrıldım kinodan. Aktyor Həsən Ağa Turabov, onun qayıdıb Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktrisası olacağını gözləyirdi. Amma bir müddət sonra istəklər dəyişməyə başlayır. Hələ diplom almamış, mən gəldim Azdramaya, rejissorun yanına gəldim. O dedi ki, gəl, gəl. Və tək mən gedmədim. Yəni, bizim kursdan bir oğlan da vardı. Onunla bir yerdə gəldi. Amma o sonradan getdi Finlandiyada yaşamağa və qayıtmadı burada. Bura gəldik və söz verdik, hə, biz gələcəyik bu teatra Azdramaya. Təəssüflənmirsiniz ki, nəyə getmədim Azdramaya? Bəlkə gözəl bir teatr, o teatrda Akademik Milli Dram Teatrının aktrisası olardım. Yox, təəssüflənmirəm. Çünki mən elə bir insanla rastlaşdım ki, kinostudiyada. Bizdə kinostudiyada aktyor teatrı, kino aktyor teatrı açdılar həmin illər. Və burada dəvət olundu rejissor kimi Vaqif İbrahimoğlu. Və mən bu rejissoru görən kimi dedim ki, bu mənim rejissorumdur. Yəni, nə barədə? Mən gördüm onun iş üslubunu.
mənə çox yaxın idi onun iş üslubu. Birincisi, mən özünüz bayağı dediyim ki, mən idmanla məşğul olmuşdum və mən çox sevirdim fiziki hərəkətlər olsun. Yəni, bu onun üslubu elə idi ki, yəni biz həm fiziki hərəkətlər, həm pantomim demək olmaz, amma çox çevik hərəkətli işlər, tamaşalar buyurduq. Bir tərəfdən o xoşma, amma düşüncəsi mənim çox maraqlı gəldi, bu rejissorun düşüncəsi. Çünki çox fərqli idi başqalarından. Çox qabağcıl, çox dünyada hər şeydən xəbəri var idi, hər şey, hər bir suala cavab verə bilirdi. Yəni, o bilirdi neynirdi, məqsədini bilirdi neynirdi. Və o, Yux teatrını seçir. Aktrisa öz fərqliliyini bu teatrla biruzə verəcəyinə əmin idi. Belə də olur. Sona xanım ifa elədiyi obrazlarla diqqəti özünə cəlb eləyə bilir. Yol, salam, dəli domrul, yuxu, olsun, savalan, can üstə və başqa tamaşalarda maraqlı obrazlar yaradır. Yəni, öz teatrınız, isti ocağınız var artıq. Bəli. Hansı ki, orada ürəklə, həvəslə çalışırsınız. Hə, yəni, bu mənə maraqlı olan bir yol idi. Hər teatrın öz üslubu var. Mən demirəm ki, orada pisdir, obrusunda yaxşıdır. Yox. Yəni, o üslub mənə daha yaxın idi. Bu poetika, hansı ki Vaqif İbrahimoğlu işləyirdi, o mənə daha yaxın idi. Onun Bəlalı Məhəbbəti filmi aktrisanın kinoda ilk işi olur. Gəl, gəl qızım. Çox əcəb. Çıxart paltonu. Çıxart. Neynəmisiniz mənim nəvəmə? Heç özündə sözündə deyil. Səhərdən axşamacan evdən eşiyə çıxmır. Nigaran qalmışam, mənə də heç nə demiş. Darıxmayın, keçib gedər. Hə? Kinin ağ olsun. Gəl içəri qızım. Gəl. Gəl. Bəhruz, bir bax. Nə göyçək qız gəlib bizə. Oo, sənsən. Üzr istəyirəm, bir dəqiqə. Nənə, bu qız bizim komsomol katibidir. Xalde, səndən nəcə? Sabahdan işə çıxmalısan, Bəhruz. Nə yaxşı ki, sən gəldin, ay qızım. Mən bu saat çay gətirəm. Çox sağ olun. Orasından arxayın ola bilərsən. Töhmətin nağdır. Cəmaat istəyirmiş səni. Görəydin, birinə qiyamət qoparmışdıq. Rəislər nə fikirdəydilər? Hə, sən rəislərin əvvəl o intizamsızı müdafiə eləməyin deyib durmuşdular. Cavablarını verdik. Qaydan kimi mənə belə bir təklif gəldi. Elə 79-cu ildə qayıtdıq. Elə həmin təklif gəldi ki, Ziyafət Abbasov çəkirdi filmi. Yəni, burada iki qrup var idi bu filmdə. Həmişə kinoprobalar olurdu da, bilirsiniz. Burada Şəfiqə Məmmədova proba olunurdu. Fuad Polad, məncə, səhv eləmir. Başqa aktyorlar idi. İndiki gördüyünüz filmdəki aktyorlar deyildi. Və bizim kursdan da bir aktrisa var idi, Tamilla adlı bir aktrisa. İndi o ərə getdi, xaricdə yaşayır. Və bizi, mən, Nataşa Bagirova, Mikail, bizim kursdan olan və Hacı Baba, siz bilirsiniz ki, Hacı Baba hər iki sastav da var idi, Hacı Baba mənim. Amma bizim sastav keçdi. Yəni, bizim qrup keçdi və Ziyafət Abbasov məni kurslardan tanıdığına görə dedi ki, mən əminəm ki, sən bu öhdəsinə gələrsən. Və bu film mənə elə gəlir ki, doğrudan da nəsə eləyə bildim orada. Bu filmdən sonra mən ərə getdim. Və 1-2 il itirdim əlbəttə ki, kinoda. Keçmişə səfərimiz zamanı Sona xanımın ailə həyatı haqqında da danışdıq. Həm sənətdə, həm də ailədə xoşbəxt olan aktrisa
Bu haqda danışarkən üzündəki müsbət əhval ruhiyyə diqqətimizdən yayınmadı. Görünür, ailədə sevgi hələ də qorunub saxlanılır. Onu deyim ki, mən həyat yoldaşımla uşaqlıqdan tanışam. Yəni, mənim əmim gili ilə qonşu idi. Balaxanıda? Yox. Əmim gili, atam Balaxanlı deyil, yəni o Təbrizdəndilər. O yaşayırdılar, indiki Elmlər Akademiyasının yanında, elə orada. Orada bizim bir 10 yaşımız var idi, yəni eyni ildən idi biz onunla. Elə o uşaqlıqdan bir-birimizi tanıyırdı, elə bir dostcasına, elə bir gəl-get var idi, əmgilə gəlirdilər, dost idilər, ailəvi. Və beləcə biz elə bir, mən getdim Moskvaya, qayıtdım, yenə də bizim birdən münasibətlərimiz dəyişdi, başqa bir rəng aldı. Yəni, heç kimi, heç kimi axtarmayıb, yəni biz uşaqlıqdan tanış olmuşuq və bir-birimizi doğrudan da nəsə görünür var imiş də qarşı, bir-birimizə qarşı içəridə və bu artıq biz yetkinləşəndə artıq bir 20 yaşına, o da gedib əskərliyə gələndən sonra artıq mənə təklif elədi ki, evlənək. Mən də düşünmədim. Yəni, bu belə də olmalıydı da, biz doğrudan bir-birimizin xoşuna gəlirdik, nəsə var idi, alov var idi içəridə, nəsə var, qığılcım var idi. Deməli, bu odur da, yəqin ki, bu odur, nə biləsən. Yəni, doğrudan da yanılmadı, doğrudan da bugünkü günə qədər bizim münasibətimiz daha da dəyişib. Bilirsiniz ki, ilk sevgi gənclikdə tamam başqa olur, sonra başqa rəng alır uşaqlardan sonra, sonra ahıl vaxtlarında daha möhkəm. Çox möhkəm ailəmiz var və mən çox sevinirəm ki, mənə bu xoşbəxtlik nəsib olub. Adətən sənətə bağlı olan xanımlar ailə qurmaq zamanı çatdıqda iki seçim arasında qalırlar. Amma istisnalar hər zaman mövcuddur. Başa düşməzsən. Sən elə bilirsən, Xalidənin gücü ancaq dilinə çatır, elə hay-küy salmağı bacarır. Xalidənin də ürəyi var özünə görə. Ancaq nə eləyəsən ki, istədiyin adam hər gün yanında olu-olu könlündən keçənlərin bir cəciyini də ona deyə bilməyəsən. Ona insaf da bir yol gözünün içinə baxmaya ki, ürəyindən keçənləri hiss eləyə. Səni duya, iş gücü olmasa adını da yadından çıxardar. Özü də deyə ki, məni başa düşməzsən. Hə də, yoldaş psixoloq belə-belə işlər. Qulaq as. Günü sabah işə çıxmalısın. Əgər çıxmasan, heç nə bilmirəm. Özündən küs. Yoldaşıma demişdim ki, evlənirik, yəni o şərtlə ki, mən sənətdə qalacam. Əgər qalmayacamsa sənətdə, mən evlənmirik biz. O da razılaşmışdı, hə, mən razıyam demişdi. Və, yəni, əvvəlcədən biz bunu həll eləmişdik. Müqavilə bağlamışdınız. Bəli, bəli. Yaxşı, uşaqlar dünyaya gələndə necə oldu? Sənətdən ayrı düşmədiniz ki, bir müddət? Bir müddət düşdüm. Əlbəttə ki, uşaqlar, düzdür, araları 6 yaş fərq var aralarında. Bir müddət, 2 il əlbəttə ki, böyük oğluma görə və o il ərzində əlbəttə ki, mən itirdim sənətdə. Amma həyatda qazandım. Qazandı. Çünki o, xoşbəxt ailə həyatına və qürur duyduğu iki oğlan övladına sahibdir. Müsahibimiz üçün sənət önəmli yerdə olsa da, ailədə yaşadığı xoşbəxtliyi sənətdəki heç bir uğruna dəyişməzdi. Söhbət evladlarından getdikdə, Sona xanımın içi fərəhlə dolur. Hər mimikası, hər jesti ilə onlardan necə razı olduğunu bildirir. Evladları da anaları kimi incəsənət sahəsini seçiblər. Mənim oğlum rejissordur.
Və mən də fəxr eləyirəm onunla. Anaya bundan artıq nə lazımdır? Mən elə gələk heç nə itirmədim. Balaca oğlum 6 ildən sonra anadan oldu və biz istərdik. Əlbəttə ki, biz qız istəyirdik, amma yenə oğul, yoldaşım dedi balinsada, bu nədir, qaytarın, mənə qız lazım idi. Amma yenə də mən çox minnətdaram bəxtimə, Allahıma ki, mənim bu cür övladlarım var və balaca oğlum da ki, opera baletin solistidir, indi o da baş rolları oynayır və onunla da fəxr edirəm. Tarix təkrarlanır. Onların bu seçimində Sona xanımın böyük rolu olub. Bir zamanlar aktrisa ailəsindən təsirləndiyi kimi, onlar da bu sehirdən kənarda qala bilməyiblər. Sona xanımın anası qızına incəsənətlə bağlı aşıladığı hissləri nəvələrinə də ötürə bilib. Onlarda sənətə siz maraq oyatmışsınız, yəni siz yönləndirmişsiniz onu, yoxsa sadəcə o evdə olan abi-hava, atmosfer? Evdə olan atmosfer də təsir eləmişdi, əlbəttə ki. Çünki mənim anam onlarla oyun oynayanda mütləq sənətlə bağlı oyunlarla oynuyordu. Etüdlar eləyirdi onlarla, deyirdi ki, hansısa bir təklif olmuş vəziyyəti qoyurdu onları, deyirdi, bax, bunu sən neyəyərsən orada? Və onlar başlayırlar fantaziyalarını içəsə almağa. Musiqi ilə məşğul olurdular ikisi də. Xoreografi məktəbini ikisi də bitiriblər. Mən uşaqlıqdan baleti çox sevirdim. Çox həddindən artıq sevirdim və özüm də 6 yaşında olanda deyirdim, mənə aparım baletə. Amma atam əlbəttə ki, icazə vermədi. Dədəm də dedi, bu nədir, balet nədir? Amma özüm dedim ki, yox, mən uşaqlarım qızım olsa verəcəm. Qız olmadı, indi oğlanların ikisini də verdim. İkisi də klassika ilə məşğul olublar, baletlə. Amma sonradan Mikayıl, böyük oğlum, xalq rəqslərinə keçib yuxarı siniflərdə. Amma balacası elə qaldı baletdə və indiyə kimi orada işləyir opera baletdə. Ailə həyatı quran və xoşbəxt anıya çevrilən aktrisa sənətini unutmamışdı. Qayıtmaq zamanı idi. Çəkiliş meydanları onu gözləyirdi. Amma ilk baş roldan sonra sənətdən uzaq qalan Sona xanım bu vaxt ərzində yalnız epizodik rollar oynamalı olur. Deyirlər ki, əgər gedirsənsə bir-iki il itirsən, yaddan çıxır. Ona görə sonra qayıdanda biraz çətin oldu yenə də təzədən, amma yenə də təklif aldım. O arada mən xırda obrazlar, yəni rollara çəkildim bir neçə. Gülbəniz rejissorumuz var idi, o məni dəvət eləyirdi. Sonra Cəlil Məmmədquluzadə də çəkildim. Turabovla bir yerdə partnyor olduq. Cəlil Məmmədquluzadənin anası və atası. Bir neçə belə balaca epizodlarda və çəkildim. 1984-cü ildə aktrisanın ulduzu yenə parladı və ona filmdə baş rol təklifi gəldi. Sonradan mənə təklif gəldi ki, baş qadın rolu Köhnə Bərə filmində. O da ki, bədii rəhbər Ocaqov idi və Ocaqov məni görmüşdü o bir film, yəni özü işləmişdi mənimlə. Və təklif elədi ki, mən gəlim. Yəni, mən orada proba olunurdum və bir neçə aktrisalarda keçdim probanı. Və Fəxrəddin Manafovla baş rolu oynadıq Köhnə Bərədə. Aktrisanın filmografiyasında Axırıncı Sahə, Qəm Pəncərəsi, Qala, Tərsinə Çevrilmiş Dünya filmləri də var. Kinoda çəkildiyi vaxtlarda aktrisa paralel olaraq teatrda da müxtəlif obrazlar yaradırdı. Kino yoxsa teatr, hansı sizin üçün daha çox maraqlıdır? İkisi də maraqlıdır, ancaq mən teatr üstünlük verirəm. Maraqlıdır ikisi də, məsələn, mən bir-birindən çox çətin ayırıram onları. Amma teatr nəyə görə aktora lazımdır ki, teatr qoymur aktoru paslanmağa. Necə ki, idmançı hər gün məşq eləməlidir ki, formanı itirməsin, piyanist həmişə barmaqları
işləsin. Elə də aktor işləməlidir, hər gün işləməlidir özlərini. Çəkilişin ilk anlarından başlayaraq söhbətimiz səmimi, sakit tonda davam edirdi. Sanki həm sənətdə, həm də ailədə xoşbəxt olan Sona xanımın həyatı hər zaman yüksələn xətt ilə davam edib. Amma bir sual ilə söhbətimizin axarı dəyişdi. Gələ-gələ müxtəlif və müəyyən uğurlar əldə eləmişsiniz kinoda, həyatda, sənətdə. Və təbii ki, həyat heç kəs deyə bilməz ki, mənim həyatımda hər şey düz olub və hər bir şey heç bir itki vermədən mən yaşamışam. Ümumiyyətlə, qadın üçün itki nədir? Mən ümumiyyətlə həyat sevər insanam. Heç vaxt depressiya düşmürəm. Nəsə içəridə özümü elə tərbiyə eləmişəm ki, Salomonun Süleyman Peyğəmbərin üzüyündə yazılmışdı, bu da keçər. Belə bir devizlə həmişə özümü fikirləşəm ki, bu da keçəcək. Hər şey, vaxt hər şeyi müalicə eləyir, vaxt hər şeyi həll eləyir. Və ümumiyyətlə, əlbəttə ki, mən məsələn, anamı itirəndə, qardaşımı itirəndə, atamı, əlbəttə ki, o oldu. O, amma vaxt və mənim ətrafım, sənətim və ailəm mənə dayaq oldu. Yəni, onlar olmasaydı, əlbəttə ki, əgər həyatda tənhasan və sənin heç nə bu həyatda saxlamır, o əlbəttə ki, bu faciəyə çevrilə bilər. Mənim həyatım faciəyə çevrilmirdi ona görə ki, itkilərə görə, çünki mənim arxam var idi. Həm də mənim sənədim məni yaşadır. Mənim həkimimdir. Ailə və sənət. Məhz bu iki amil onu həyata möhkəm bağlarla bağlayıb. Ona hər çətin anında yaşamağa səbəb olub. İnsan nə qədər güclü olsa da, doğmalarının itkisi sözlə izah edilə bilməyəcək qədər ağırdı. Sona xanım Mikayılovanın da gözləri onu ələ verirdi. Sevgi sənin yaşamaq ümidindir. Ümid isə heç vaxt ölməz. Çəltikçilik sahəsində fermerlər hansı çətinliklərlə üzləşirlər? Astara rayonun bu çəltikçiliyinə bir kombayn verilsəydi, çəltiyə uyğun olsun. Fermerlər toxumları necə əldə edirlər? Bizə hələlik toxum ambarımız yoxdur. Fermerlərə biz əlaqələr yaradırıq, İrandan gətirirlər. Qara düyü hansı məqsədlər üçün istifadə olunur? Bugün saat 15:30-da Aqronomda. Salam, hörmətli tamaşaçılar. Xoş gördük sizləri Elmanla Gəzək Görək verilişinin növbəti buraxılışında. Bura zincirlər ki, birdən bardaq özü qaçıb gedər. Bir taxta var burada, bunu bir rəndəliyə görə nə rənd eləyə bilir. Bəlkə mən də öyrəndim, də ola bilər. Ən böyük arzum olub bunu belə eləmək. Yəni, hələ ki, bura qədər bizim cəmi 15 manat yol məsrəfimiz çıxıb. Gəlin, bizim öz tarixi məkanlarımızı gəlin. Görün, bizdə nə tarix var. Bu dəfə firmamızda Oğur Ruhda ittiham olunan mələk danışdı. Danışmadıqca, yəni sustuqca gördüm ki, bu haqsızlıqlar çoxalır, həddi artıq aşır. O, niyə iştirakçıların hədəf olduğunu aydınlıq gətirdi? Bilmirəm, məsələ nədir? Sırf tamaşaçıların gözündən salmaq üçündür mü? Yoxsa paxıllıqdır mı? Firmadakı Oğur Ruhda mələk özü kimdən şübhələnir? Olur, aradakı ərzaqın yoxa çıxdığını görür, ortada hər hansısa bir əşyanın yoxa çıxdığını görür. Bütün bunlar bazar ertəsi 6-nın yarısında. Firmamızda. Bu düyməni basan kimi raket şəhəri darmadağın edəcək. Hasarlanmış məhəllə tam bir cinayət mərkəzinə çevrilib. Kütləvi qırğın, adam oğurluğu və narkobaronlara qarşı keçirilən əməliyyat. İrəli, irəli! Oğlum, ya ölüm! Başrolda Paul Walker'ın iştirakı ilə Kərpic Malikanələr filmi. Bu axşam saat 22-də. İnsanlara dayaq ol. Birinin yuvası, birinin dərmanı ol.
ağır itki mən gənc qardaşımın itkisi idi məndə. Mən çox uzun müddət bu ilə barışa bilmirdim. Çünki özüm özümə deyirdim ki, mən günahkaram. Günahkaram ki, mən onu saxlaya bilmədim həyatda. O, ümumiyyətlə, Zborni SSR futbol komandasının, SSR komandasının gənclər futbol komandasında var idi, Neftçi bazasında. Və çox gözəl futbolist ola bilərdi. Biz onunla çox oxşayırdıq, xarici görkəmdən bir-birimizə. Amma xəstəliyinə görə futbolda travmalar almışdı və s. Düzdür, başqa bir sənəti də var idi, amma xəstəliyi onu çox tez apardı. Və mən indiyə qədər özümü günahkar hiss eləyirəm. Günahkar o barədə ki, çox şey, bəlkə də nəyisə eləmədim ki, onu həyatda saxlayayım. Amma aktrisa niyə özünü günahkar hiss elədiyini açıqlamaq istəmədi. Bu haqda danışmaq ona asan deyildi. Boğazda düyünlənib qalan sözlər itkinin ilk gün kimi yeni olduğunu göstərirdi. Deyəsən keçmiş, hələ də keçməmişdi. O həyatda da ailəsi ilə də bədbəxt oldu. Yəni, ümumiyyətlə, həyatda çox faciəvi. Adı da İsa idi. Həmişə deyirdi ki, mən bütün İsa Peyğəmbər kimi sizin bütün o günahları hamısını özümə götürür və mən həyatda o ağrıları çəkim ki, sizdə olmasın. Qardaşının yoxluğuna uzun müddət alışa bilməyən aktrisa, sonra dostunu, sirdaşını, rəfiqəsini, ona ən əziz olan anasını itirir. Amma anam 75 yaşında rəhmətə gedib, Allah ölən əvzi rəhmət eləsin. Və o da xəstə idi, insult keçirmişdi. Biz artıq hazır idik elə bir ki ona. Hazır idik ki, sonradan da bu rak xəstəliyi əmələ gəldi. Onu artıq heç nə ilə çox gec bildik, onu heç nə ilə saxlaya bilmədik. Həyatdakı bütün itkiləri qarşısında sakitliyini qoruya bilən Sona xanım bu gün də öz nikbinliyini itirmir. Doğmalarımı həyatdan da çox sevirəm. Yəni, hər an mən hər şeyimi verərdim ki, mən heç həyatımı da verərdim ki, tək onlar üçün yaxşı olaydı. Amma belədir də, Allahın işidir və yəqin ki, hər kəsin öz vaxtı var. Getməlidir. Və mən əlbəttə ki, özümü içəridə necəsə bir qurğu özüm bilmədən necə eləmişəmsə, bilmirəm bu həyat sevərliyimdən, ailəmin dalında durmağımdan və ya ailəmə lazım olmağımdan irəli gəlir ki, mən özümü həmişə deyilər, optimist bir nəzər salıram həyatıma ki, o belə olmalıdır. Allahın işidir. Yəni, biz hamımız. Mən deyirəm, mən gedəcəm, görüşəcəm də onlarla. Biz bütün çəkiliş qrupu ilə bərabər Sona xanımın təbiətində, xasiyyətində olan o sakit nöqtələrə, o mülayim anlara diqqət kəsilə bildik. Həyatdan fərqli olaraq Sona xanım İstər ekranda yaratdığı obrazlarda, istər yux teatrının səhnəsində yaratdığı obrazlarda daha dinamik, daha çılğın, daha emosionaldır. Amma həyatda bu xanım o qədər də enerjili, güclü, yəni daha çevik deyil. Onun hərəkətləri də, davranışı da, insanlarla münasibəti də çox mülayim, çox sakit və çox təmkinlidir. Ümumiyyətlə, Sona xanımın təbiətində olan o təmkinlilik ona çox yaraşır. Sona xanımın həyata baxışları da çox maraqlıdır.
onun hər bir hadisəni özünə məxsus analiz eləməsi və həyata, insanlara olan münasibəti demək olar ki, fərqli və özünə məxsusdur. Sona xanım həm də pedaqoqdur. Müəllimlik adlı müqəddəs yolda bu şans ondan yan keçməyib. Müəllim kimi püxtələşməyimə, yəni aktyorlara dərs deməyim, mən çox borcluyam Vaqif İbrahimoğluya. Mən ona gəlib deyəndə ki, mən İncəsənət Universitetində dərs demək istəyirəm. Hal-hazırda Həmidə xanım məni dəvət eləmişdi. Sağ olsun, bugünə qədər çox minnətdaram ona. Kinoşünaslıq fakültəsinə. Vaqif İbrahimoğlu dedi ki, niyə kinoşünaslıq, aktyorlara get dərs deyə. Dedim, indi orada yer yoxdur. Burada biz onsuz da kino keçmişik, kino institutunu bitirmişik və biz orada da deyə bilərik. Və əlbəttə ki, imkan olsa, mən əlbəttə aksiyonlara da keçəcəm. O vaxtı mən kinoşünaslara bir 3-4 il mən orada dərs dedim. Və doğrudan da elə bir ki, özüm təzədən, özüm üçün açdım kinonu. Yəni təzələdim, keçdiklərimizi. Mən çox səmərəli oldum. Mən həmişə minnətdaram Həmidə xanıma buna görə. Amma imkan olan kimi, Ötkəm İskəndərov, bizim kursda oxuyan tələbə, o mənə dedi ki, Kamal Xudayverdiyevin kursu boş qalıb. Rəhmətə getmişdi, Allah ona rəhmət eləsin. Dördüncü kurs, üçüncü kursdur və onlara müəllim lazımdır. Mən səni dəvət edirəm, gəlmək istəyirsənsə. Dedim, əlbəttə, çox istəyirəm, bu mənim sənətimdə. Və keçdim onlara. Həmin kurs əvvəl-əvvəl məni qəbul edin, Kemal Xudayverdiyev, o boyda aktordan sonra yəni uşaqlar da tamaşalarıma baxmayıblar, filmlərimi görmüyüblər və əlbəttə ki, mən onları yavaş-yavaş özümü çalışdım, onlara sevdirim və işimlə əlbəttə ki. Və Vaqif İbrahimoğlunun yanına gedəndə ki, bax belə bir şey, Vaqif İbrahimoğlu çıxartdı mənə bir neçə kitab verdi. Dedi, bax, bu kitabları oxu və onlarla işlə. Aktrisanın hələ yaşamaq istədiyi anlar, demək istədiyi sözlər qalıb. Onun ən gözəl xatirələri doğmaları ilə bağlıdır. Ən gözəl xatirələri atası qədər yaxın olan Yevgeni Matveyevlə. Atası qədər sevdiyi Vaqif İbrahimoğlu ilə bağlıdır. Həyatınızın hansı dövrü, uşaqlıq mı, gənclik mi, orta yaş mı, yoxsa indi mi, sizin üçün daha yadda qalan və indi daha çox o illərin həsrətini çəkirsiniz? Hansı dövrdür? Əlbəttə, anamla olan məqamların, qardaşımla, atamla, bir də qaytarmaq istərdim onları ki, onların yanında oldum. Bir də sənətlə bağlı Matveyevlə görüşmək istərdim. Vaqif İbrahimoğluya çox söz demək istərdim. Yəni, itirdiyim adamlarla bağlıdır o məqamlar. Uşaqlıq, belə deyim ki, belə... Mən çox özümü uşaq kimi hiss eləməmişəm uşaqlığında. Yəni, ailənin böyüyü olduğuna görə həmişə mənə deyirdilər ki, bax, evdə sən uşaqlara bax və mənə. Yəni, düzü bir yaş fərqimiz vardı bacımla, amma yenə də mən həmişə özümü böyük kimi. Həmişə də istəmişəm ki, mənim böyük qardaşım olsun, bir böyük bacım olsun. Çünki o məsuliyyəti mənim üstünə qoyurdular, istəmirdim, bezirdim ondan, dedim, yox. Amma bəlkə də o mənim bərkidirdi həyatda. Həmişə anam atam dedi, sən böyüksən, sən bunu, bunların dalıca baxmalısan, bunları həll eləməlisən. Bütün işlərini və həyatda mən doğrudan da onları bacıma aparırdım, işə düzəldirdim onu, qardaşımın işlərini. Bəlkə mən o səhvi düz eləməmişəm, səhv eləmişəm ki, onlara samostoyatelnost, yəni sərbəst olmağı, yəni heç kim əlinə aparmamaq
öyrətməmişəm. Elə bir bunu mənə həvalə eləyiblər ata-anam, mən eləməliydim həmişə. Ki ona görə onlar biraz həyatda büdürüyüblər miyim. Amma hər şey qismətdir də. Hər şey mən həmişə fikirləşəm ki, Allah, min şükür buna da. Mənim üçün bugün çox xoş keçdi. Qayıtdım keçmişə, uşaqlığa, tələbəlik illərimə və minnətdaram sizə ki, siz məni o illərə bir daha qaytardınız. Çünki bu qarma qarışıqda, bu qaçaqaçda heç vaxt arxaya baxmağa vaxt yoxdur. Və bir an dayanıb baxanda görsən ki, o nə boyda ömür keçib, nə boyda. Amma mən həmişə elə bilirdim ki, mən o əvvəlkiyəm də. Rastlaşanda kiminləsə ömür keçdiyin, yol keçdiyin insanlar mı deyirsən, mən artıq nə qədər keçmişəm və mən çox minnətdaram sizə ki, siz məni bu verilişə çağırmışsınız. Çox gözəl insanlarla, sizin kimi gözəl insanlarla, sizin qrupa ilə tanış oldum. Minnətdaram sizə, sizə uğurlar arzulayıram və çox, çox gözəl iş görürsünüz, çox savab iş görürsünüz ki, bu cür bizim doğrudan da aktyorlarımızı qiymətləndirmək lazımdır. Onlara stimul vermək lazımdır. Bugün bizim ömrün səhifəsində sizin də həyatınız varaqlandı. Buna görə sizə təşəkkür edirik. Çox sağ olun, çox sağ olun. Düzdür, mən teatrım haqqında az danışdım, amma onu demək istəyirdim ki, teatr mənim üçün, mənim teatrım, yux teatrı, Vaqifi Bağır İbrahimoğlu mənim üçün ümumiyyətlə sənətə pasport. Bu insana xanım çox xoşbəxtdir. Kameralarımızın önündə biz Sona xanımı həyatı sevən, sənəti sevən, evladlarını sevən, xalqını sevən bir xanım kimi, bir Azərbaycan xanımı kimi gördük. Biz bu aktrisamıza can sağlığı, sənətində uğurlar, nailiyyətlər arzulayırıq və ona həmişə belə gözəl, təravətli və səmimi olmağı arzulayırıq.